Hörmətli izləyicilər, Rusiya Qara Qabağ və Azərbaycan-Ermənistan münasibətlərinə mövzusunda müharibədən əvvəlki ampulasına qayıdır. Kremlin imkanları daxilində Xankəndəndəki separatçıları siyasi və hərbi baxımdan gücləndirməyə cəhdlər eləyir. Ermənistan baş naziri Nikol Paşinyanın son açıqlamaları və Rusiyanın davranışları bu fəaliyyətin koordinasiyalı şəkildə həyata keçirildiyini göstərir. Bu səbəbdən də Bakı-Moskva xəttində gərginlik müşahidə edilir. Bu kontekstdə Azərbaycan prezidenti İlham Əliyevin Şuşada Ermənistan'a və onun arxasında duran xarici qüvvələrə açıq xəbərdarlıq eləməsi Bakının öz maraqları üçün sona qədər gedəcəyini göstərir. Səci görüşündən sonra bölgəmizdə vəziyyətin kəskinləşdi aydın hiss olunur. Rus süləməramları Xankəndinə silah daşıyır. Azərbaycan ordusunun mövqelərinə atəş açılır. Qarşılıqlı sərt bəyanatlar verilir və s. Politoloq Tofizülvqarov deyir ki, Praqa və Sochi görüşlərindən sonra aydın oldu ki, Moskva və Paris bu mövzuda eyni strategiyanı həyata keçirməyə başlayıb. Şəxsən məndə belə bir fikir formalaşıb ki, bölgəmizdə gedən proseslərdə Moskva və Paris qarşılarına eyni məqsədləri qoyaraq tədricən həmin bu məqsədlərinə nail olmağa çalışır. Əsas məqsəd isə əvvəlki vəziyyəti kəskinləşdirib irə nöqtəyə gətirməkdir ki, münaqişə davam edəsin və beləcə indi zəif vəziyyətdə olan Ermənistana dəstək verərək öz raqlarına uyğun durum yaratmaqla son 30 ildə mövcud olan vəziyyəti davam etdirirlər. Əsasən iki istiqamətdə addımlar atılır. Birincisi şərti olan sərhəddə hansı missiyaların yerləşdirilməsidir. Baxın, indiyə qədər bu sərhədddə rus ordusu var idi. Sonradan Avropa İttifaqı müşahidəçilərinin sürətlə onraya yerləşdirilməsi prosesi baş verdi. Onları Gürcüstandan gətirməklə aktivləşdirdilər. Qeyd olunur ki, müşahidçilər cəmi 2 ərzində monitorinq aparacaq, amma bu inandırıcı deyil və yaxın vaxtda bu missiyanın əvəz edici heyətinin formalaşdırılması gözləniləndir. İndi sanki Avropa İttifaqı müşahidəçiləri ilə Rus sərhədçiləri eyni vaxtda sərhədə fəaliyyət göstərirlər. İkinci məqsəd Rus sülh məramlarının olduğu zonada Ermənlər üçün qorxu yaratmaqdır və bu qoruğun içində Ermənlərin sərbəst fəaliyyəti təmin edilsin. Görürük ki, bunun üçün də müəyyən addımlar atılır. Eyni zamanda Fransa çalışır ki, orada hansısa humanitar missiya yerləşdirsin və bölgəni hansısa formada Azərbaycanın suverenliyi altından qismən də olsa çıxarsın. Görürük ki, Rusiya tərəfindən də bu istiqamətdə addımlar atılır. Vardaniyanın fəallaşması, Xankənddə mitinqlərin təşkili və s. göstərir ki, orada bir qurum formalaşdırmaq istəyirlər və məqsəd odur ki, gələcəkdə Azərbaycan hökuməti həmin qrumun nümayəndələri ilə danışıqlar aparsın, o cümlədən də status mövzusunda. Aydındır ki, belə bir müzakirə aparmaq mümkün deyil. Çünki Ermənlilər istənilən vaxt deyəcək ki, bunu istəmirik, onu istəyirik. Yəni çalışacaqlar ki, müddətsiz, sonsuz və nəticəsiz danışıqlar prosesi başlasın. Necə ki, Minsk qrupu 30 il ərzində bu cür işləyib. Yəni status aid mövzunu bu formatda ortaya çıxarmaq və Ermənistanla şərti sərhəddə delimitasiya və demarkasiya prosesinə aparmaq, qısası bu formatı bizə güclə sıyıyırlar və istəyirlər ki, bunu qəbul edəyik. Əsas məqsədlərdən biri də regionda Türkiyənin rolunu zəiflətməkdir. Müharibə dövründə və müharibədən sonra Türkiyə burada da de-fakto həmsədirlərdən biri kimi Rusiyana bərabər proseslərdə iştirak edirdi. İndi istəyirlər ki, Türkiyəni kənarlaşdırsınlar və yeni format yaratsınlar ki, burada da Rusiyana, Fransa və ola bilsin ki, Fransanın arxasında Avropa ittifaqı öz yerini tapsın. Belə planlar görünür. Buna da nail olmaq üçün onlar müəyyən təxribatlara gedəcəklər. Məsələn Ermənistan binə Bu həftə əvvəl sərhəddə silsinə təxribatlar törədib və sonra Azərbaycanı günahlandırıb ki, Qühya ona təcavüz eləyib. Bunun da nəticəsi olaraq Avropa İttifaqının müşahidə missiyasını Ermənistanə gətiriblər. İndi isə növbə Qarabağ bölgəsindədir. Orada silsinə təxribatlar və atışmalar yaradacaqlar ki, bura ruslardan başqa hansa digər beynəlxalq missiyanı əlavə etəsinlər. Onların istəyi təxminən budur. Deməli, prezident Əliyevin Şuşada verdiyi bəyanat bu plana qarşı bir mesaj sayılmalıdır. Qeyd edeyim ki, Şuşada keçirilən müşavirədə əsasən həbsçilər iştirak edirdilər. Bu tərkib onu göstərir ki, Azərbaycanın və onun prezidentinin siyasi iradəsi var və o öz maraqları üçün istənilən addımlara ata bilər. Prezidentin çıxışında həm də kənardan bu məsələlərə müdaxilə eləmək isteyenlərə İran, Fransa və Rusiyaya xəbərdarlıq var idi. Biz başa düşməliyik ki, son 2 il ərzində bunları fəallaşıblar. Necə ki, 2 il əvvəl bölgəni bu münaqişə vasitəsi ilə idarə edirdilər, indi də bu siyasətin davamını aparmaq istəyirlər. Məqsədləri budur, amma bu siyasətin qurbanı təkcə Azərbaycan deyil, həm də ermənilər də. Buna görə prezident Əliyev həm də erməni xalqına müraciət etdi. Birbaşa çatdırdı ki, siz alətsiz, sizi qurban verəcəklər. Son nəticədə Xankəndində təxribatların qurbanları siz olacaqsınız. Hesab elirəm ki, mən şühada bu xəbərdarlığı eləmək vacib və siyasi baxımdan yerində olan bir addım idi. Əminəm ki, bu xəbərdarlığı həm Ermənistan da, həm də Azərbaycanda eşidiblər. Bizdə indi ictimaiyyət arasında bu mövzularda formalaşan bir fikir var. Bu da odur ki, lazım gəz Azərbaycan əlində olan imkanlardan istifadə edəcək, o cümlədən güc alətindən. Azərbaycan xalqı öz ordusunun və dövlətinin arxasındadadır, onu dəstəkləyir. Bu baxımdan Şuşada verilən bəyanat və mesajlar çox yerində idi. Orada da Rus silahlı məramlarla da bağlı problemləri var. İndi Rusiya ordusunda deyil ki, Azərbaycan buradan çıxın, gedin desə, dirəniş göstərə bilsin. Uzağı təxribat törədə bilərlər, amma çıxmağa qalanda çıxacaqlar, çünki imkanları yoxdur ki, Azərbaycana və Azərbaycan-Türkiyə müttəfiqliyinə qarşı hər addımlar atsın. Məs buna görə də ruslar istəyirlər ki, Fransa proseslərə cəlb edilsin. Fransa da buna gedir. Fransa Senatının qətnamə layihəsinə baxırsınız ki, həmin sənəddə Fransanın bu məsələyə aid siyasətinin addımları göstərilir. Məsələn, bir bəndə görə Xankəndə humanitar missiya açmaq istəyirlər. Bu nəyə işarədir? Yəni imkan verin biz orada missiya açaq və bu prosesləri idarə edəyək, danışıqlarda Ermənlilərə dəstək verək. Belə hümanitar missiya başqa bir məsələyə də işarədir. Orada həm də təxribat törətmək, sabah ay haray orada Ermənlilərə qarşı genosid baş verir təbliğatını qurmaq və BMT Təhlükəsiz Şurasında Azərbaycanə qarşı xüsusi qətnamə qəbul edilməsinə cəhd göstərmək, yəni Qarağəbəğə hümanitar inventarizasiya lazımdır. Əslində belə layihələr Fransada müharibə vaxtı və ondan sonrakı dövrdə də olub, amma onun qarşısına BMT-də Rusiya və Britaniya alıb. Yenisə görürük ki, sanki Rusiya onlara dəstək verəcək. Ruslar bizə deyə bilərlər ki, əgər bizi qovursunuzsa, o zaman burada BMT-nin missiyasının tərkibində olacağıq. Bizim mandatımız Rusiyadan deyil, BMT-dən gəlir və sizin də bunun üçün icazəniz lazım deyil. Mən ehtimal edirəm ki, belə oyunlarla qarşılaşa bilərik. Pragaya getməsindən əvvəl Nikol Başinyan hökuməti Ermənistanın növbəti il üçün dövlət büdcəsini qəbul eləyib. Həmin sənədə görə müdafiə xərcləri 47% artırılıb. Digər bənddə isə Qondarma qurumunun maliyyələşməsinə 360 milyon dollar ayrılır. Yəni onlar Azərbaycan ərazisində və ayrılmaz hissəmiz olan Qarabağda 360 milyon dollar xərcləmək niyyətindədirlər ki, Qondarma qurumu saxlasınlar. Bu işğalın davamı deyil, nədir? Yəsin deyir, Mənistan sülhü deyil, köhnə siyasəti yeni şəraitdə davam etdirməyi seçir. Bir mənalı belədir. Deməli, Moskva-Bakı münasibətləri gərginləşəcək. Hər halda indi Rusiya üçün seçim vaxtıdır. Biz görürük ki, Ukrayna müharibəsində Türkiyənin rolu artır. Söhbət gedir ki, Prezident Ərdoğanın təşəbbüsü ilə hansısa danışıqlar baş verir. Hər halda belə məlumatlar var. Yəni Rusiya üçün Türkiyə vacib ölkədir. Bu mənada Azərbaycanə belə bir təzyiq baş verərsə, Türkiyənin də buna reaksiya salacaq. Vəziyyət heç də bir mənalı deyil. Mən dediyim ssenari təxminən onların istəyi idi, amma ortada Azərbaycan-Türkiyə müttəfiqliyi də var. Digər yandan Ermənistanın İranla bel bağlaması Amerikada qəbul edilmir. Dövlət Departamentinin son bəyanatı bunu açıq şəkildə ortaya qoyur. İran az qala Ermənistanın əsas ümid yeridir. Dövlət Departamentinin İranə qarşı Azərbaycanı müdafiə etməsi göstərir ki, İrvan Tehranla çox da bel bağlamamalıdır. Yəni vəziyyət daha mürəkkəbdir. Daha çox Qarabağda yeni təxribatların olmasını gözləyirəm. Bu atəşəsin pozulması guya Azərbaycan əskərlərinin ermənlərə hücum etməsinə dair hayk üç salınması formasında dola bilər. Ermənlər e əyyət teatr qurduq ki, dünyanı buna inandırsınlar. İndi çimi sərhəddə özləri təxribat yaradaraq dünyanı inandırıblar ki, guya biz sərhədi pozmuşuq, halbuki bizim kazarmada yatan uşaqları artilleriya atəşəcərək şəhid eliyiblər. İndi də dünyanı inandırmağa çalışırlar ki, guya Azərbaycan onlara hücum eliyib. Onlar üçün yalan yaymaq adətdir və bunu ustalıqla da yiyebilirler Prezidentin şuradaşı çıxışına diqqət elədikdə görürük ki, düşmənin planları haqqında Azərbaycan da kifayət qədər məlumat var. Biz ictimaiyyət olaraq bu barədə geniş və çox danışmalıyıq. Təbii ki, belə şəraitdə bəsd edilən planı həyata keçirmək düşmənlər üçün çətin olacaq. Qanunlara uyğun olaraq qarşımızdakı terrorçudusa onu vurmalıyıq, başqacür ola bilməz. Hesab eləyirəm ki, bizim bu sahədə olan mütəxəssislərimiz lazım işləri görürlər. Hər şeydən xəbərimiz var. Sülmərəmlər tərəfindən silah sursa daşınması barədə xəbər boş yerə sızdırılmır. Oradan tanga lehinan vasitələr keçiriblər. Bu da onların gələcək təhrifat ssenarisini bir növ açıqlamış olur. Bununla məşğul olan mütəxəssislər, dövlət qurumları var və onlar öz işlərini görürlər. Biz isə ictimaiyyət olaraq bu barədə çox danışmalıyıq ki, belə planların qarşısını alaq.